Kamaleddin kardeşimizin evladı Alim Bey'in psi toy mərkəzidir. Ve bugün de bura gelen musiqiçiler Rusya'da yaşayan Azerbaycanlarımızın musiqisinin keşiğinde bir avasta dururlar. Onlar bura əbəs yerə gəlmirdi. Məhz bu toya dəvətlə gəldilər. Bizim üçün ən gözəl bayram odur ki, xalqımızın, millətimizin, milyonların sevimlisi olan Zəfərdin Xalilov buradadır. Xahiş edirəm, alqışlayın. Aramızda bir xanım müğənni var. Hoş gəlin onlar Volqograd şəhərindən, Yasəmən xanım. Saratov şəhərində musiqimizin keşiyində duran ansamblın bədii rəhbəri Vahid Qurbanov buradadır. Var olsun və Sami qardaşımıza studiya minnətdarıq ki, hər zaman bizim bu gözəl günlərimizi ekranlaşdırır və tarixin qızıl yaddaşına həkk edir. Və mən də ki, özümü təqdim eləmirəm, çünki deyir görkən kəndə nə bələdçi. Bu xalqla, bu cəmaatla, bu tanışlıqla həmişə qürur duyuram. Var olsun, mənim də sizlərə həmişə arzum nə olar? Siz də evlatlarınızın xeyir işində inşallah bizləri dəvət edin. Kəmaləddin bugün çoxdan da arzu oldu. Kəmaləddin, əzizim can oldu, damarımda qan oldu, gözün aydın olsun. Evladın, müsəlman oldu. Hoş gördük, Oruç. Alı, hoş gəlmişsiniz. Bəhrəman, bütün masa heyəti ilə buyurun bura zəhmət olmasa. Rizam əmi, xahiş edirəm, sizin masa heyəti, bütün qonaqlar, Qaraçöp eli, xahiş edirəm, buyurun, zəhmət olmasa. Kamil, gəl bura. Bugün, maşallah, Kamil Gözəl Sıfrasov, gözəl qonaqlar dəvət eləyib. Əzizim, yaxşı ata, pulun ver yaxşı ata. Övladlar vəfalı olsa, dərd çəkməz yaxşı ata. Kamil, gəl bura yanıma. Kamildən soruşuram ki, bu insani keyfiyyəti, dostlarla əlaqəni necə qurumsan, necə yaradırsan, yazır ki, sözü üzə deməyi, arxasına köməyi, halal çörək yeməyi atamdan öyrənmişəm. Yaxşılığı aşımağı, təmiz adı daşımağı, kişi kimi yaşamağı atamdan öyrənmişəm. Dağlar başı dumansa, ürəyimdə baharsa, məndə yaxşı nə varsa, atamdan öyrənmişəm. Çox sağ ol. Gözəl tərbiyə almışsan atamdan. Gözəl qardaşsan. Mən istəyirəm ki, axsaqqallara söz verəm. Nizam əmi, xoş gəlmişsən bu məclisə. Kamil, təbrik edirəm qədər. Belə ürəyin istəyən kimi gözəl evlat olsun. Elimizə, obamıza və yaxılı, adına və yaxılı böyüsün. Sağ ol, Kamil. Sən bizim üçün dəyərli adamsan. Allah canına sağlıq versin. O körpən böyük oğlan olsun.
adlı sanlı olan olsun. Bu deyilən gözəl arzuların hamısını Allah ona vermiş olsun. Mənə onu təmiz qəlb nə deyirəm. Sən bilsə mənim atnaşıyam sağ ol. Sağ ol bura. Sağ ol. Sağ olun. Axşamınız xeyir, hörmətli Azərbaycan xalqı. Mən də bu gün bu gözəl gündə elimizin, obamızın, xalqımızın, millətimizin gözəl adət ənənəsində Kamil sana təbrik edirəm səni. Sənin valideynlərin göz aydın olsun. Bu körpən gələcəkdə xalqımızın, millətimizin, bütün türk dünyamızın hamının əlində göstərdiyi bir bala olsun. Allah xoşbəxt eləsin. Bu gözəl məclisində, bu gözəl günündə sana təşrif buyurub gələn bütün dostların təbrikini hamıdan qəbul elə. Mən də bir daha elimin, obamın adından səni təbrik edirəm. Thank you.
Çok sağ olun, Aziz Qaraçöp cəmaatı, çok sağ olun. Elozov bazı xoş günlərə gələk. Məclisimiz davam edir, vaxtımız çoxdur. Qonaqlardan rica edirəm, tələsməsinlər. Musa, Sabir, Aydın, Sürməli, Vilayət, Rahil, Emin. Xahiş edirəm, buyursunlar musiqili meydana. Əziz ziyafət üzvləri, Kamil. Bugünkü günü Kamilin uşağı, Alim bəyin xeyrinə gəlmişik. Ürəkdən təbrik edirik. Allah o balamızı elə böyütsün ki, neyinim, necə eləyim deməsin. Allah onun ürəyinə görə versin. Allah taala öz qolunda butağında onu böyütsün. Xoşbəxt olsun, bütün arzularına çatsın. Allah mübarək olsun, böyüt oyuna gələ inşallah. Xeyir işimiz mübarək olsun. Həməcə Kamilin ailəsində belə xeyir iş olsun. Oğlunun böyüt oyununda bizə görsətsin. Belə büyündə, büyünkü gündə müsəlman qəbul elədik. Bir dənə müsəlman oldu. Ay Kamil, qoy həməcə ailəndə belə xeyir iş olsun. Yaxşı günün olsun. Belə qəşəng oğlansan, dəyərli oğlansan. Həməcə qoy sənin adın uca eləsin Allah Taala. Oğul elə böyüsün ki, elə olsun ki, sənin adını yuxarıda saxlasın. Sağ ol. Samir qardaşım, sənə göz aydınlıq verirəm. Çox mübarək. Gün o gün olsun, böyük toyuna gələr. Allah mübarək eləsin. Başında qarımsan, alma heyvanımsan. Dar başında qarımsan, alma heyvanımsan. İstəliyini qarımsan. İstəliyini qarımsan. Hər gün əram sən nənəm. Ah, sən nənəm, sən nənəm. Ay, manalım, sən nənəm. Ay, gözəlim, sən nənəm. Ay, manalım, sən nənəm. Ay, gözəlim, sən nənəm.
Çok sağ olun, çok var olun. Zəhmət olmasa gəl bura. İldırım bu gün burada ailəvi iştirak eləyir. Ona söz verək. Xanımlara da yer ayıraq, onlar da rəqs eləsinlər. Dağ dağa söykənər insan insana. Onlara da arxa duran oğuldur, oğul. Gözün aydın, doğru demiş babalar. Zəmbur, İncil, Tövrət, Quran, oğuldur, oğul. Faiz bərəkətli, çölləri barlı. Faiz bərəkətli, çölləri barlı. Bahar təbiətli, dağlar müqarlı. İstər o yaxsıl olsun, istərsə də varlı. Yaşadan, yaradan, quran oğuldur, oğul. Hər kimin vardırsa oğlu, günü gündən artar dövləti pulu. Qardaşın qardaşı, bacının qulu. Düşmənə də zərbə vuran oğuldur oğul. Bugün oğlunu toydu. Qonaqlar bir daha xoş gəlirlər deyək. Mən qardaş, yorulmuşam. Mən bütün burada ailəli iştirak eləyən qardaşlardan, bacılardan, analardan xahiş edirəm. Biz tullanaq düşürük, oynayırıq, Allah'a şükür, şadlandıq, amma sizi də rəqsə dəvət edirik. Dəvət edirik. Ervin, mənim qoşum, sən də dur gəl bura. Yoldaşın, xəyal, kimin yoldaş iştirak edirsə burada, ailəni gələbsə, dursun gəlsin. Gəlsin, İldırımın xaşına, dursun gəlsin bura. Yəni, bu addenlə düz gələn şeydir orada, qardaş, bağışlayın. Xaş edirəm, kim ayrı var? Mehman. Yusuf, Mehman. Siz də xaç edin, ailəni sən burada. Nə fərqi var, dur gəl bura. Firuddin, David, Bəhmən. Sağ olun, da Yıldırım. Kimi sağırsın? Gələ da, gələ. Dəhəsim gəlsin, yox, valla. Toy eləməz, sana zarafat gəlməz. Zəhmət tələb edin. Şirin can, mənə şirinsən. Şirin yavrum, şirindir kapı kap, şirin yavrum, yarı yarı ağlayan şirin canım.
Thank you.
başım vicdanına mən yanıram mənə dərman gətir aparmısan ürəyimi sənə qurban kəsəm vicdanına mən yanıram mənə dərman gətir şah mələyi şah mələyi şah mələyi olmusan olmusan yarım dərdlərimi dərmanı olmusan yarım mən candan dilədim dilədim yarım sevgi payım olmusan olmusan canım Sen sen dilimin canıma can getir Sen şahsan bu sevginin eşit ferman getir Şah meleğim, şah meleğim Şah meleğim olumsan, olumsan yarım Dertlerimin dermanı olumsan yarım Ben tanrıdan diledim, diledim yarım Sevgi payım olumsan, olumsan yarım Toy günüdür el çalın Toy günüdür el çalın Ne güzeldi halim be Şaydı oğlum ben Ama desin ürəklere Abey çoyunu mübarek Alim çoyunu mübarek Abey çoyunu mübarek Oğlum çoyun mübarek Buyurun Otarçı köyle tarını İnce tilleri dinle Rahçı elin işlesin Kalbimsin sevindir Otarçı köyle tarını Şəhərin başı dəstəsi ilə buyurasan bura. Hamınız xoş gəlmisiniz. Çox sağ olun bu gözəl iştirakə görə. Əvvəlcə Elobiyə minnətdaram. Sağ olsunlar ki, Ziyafəddini hər zaman əziz tuturlar. Ziyafəddin tək Zərdabların deyil. Ziyafəddin bütün Azərbaycanındır. Alqışlayaq Ziyafəddini. Yəni qoy, bu paydan hamıya düşsün. Xahiş edirəm, dünyamın bütün masada əyləşən qardaşlarımız. Mən onu burada saxlayıram. Qada azalım, rəvanlı, kətçi. Yəni sizi axıra saxlamışıq, sağ olun. İndi başlayıb, mənim xəbərim yoxdur onda. Yəni incimeyin. Bəs niyə o üsuldaydı uşaqlar durmalı? Ay,
Ha burada İslam'la tanış burada. Ay İslam, ay az. Ay benim aziz kardeşim. Bundan sonra Seymur geldi. Bundan sonra onların da, Telman geldi. Yani hamı çağırazıyık. Hamı buradadır. Tebrik için maşallah. Hamımızın yüzünden nur yağır. Çünkü bu el oba, arkada dayaktı birbirine. Dermeyim kimsenin yok kimsesi. Her kimsenin var kimsesi. Mən kimsenin yok kimsesi. Ey kimsesler kimsesi. Mən kimsenin ol kimsesi. Allah mübarek eləsin. 10 gün küçük toydu. Gün o gün olsun ki, ay Kemaleddin. Böyük toyuna yığışaq. Böyük toyun görəsən. Bir daha təbrik eləyirəm. Allah mübarək eləsin. Təbrik eləyirəm. Ay Kemaleddin, təbrik eləyirəm. Çox mübarək. O gün olsun ki, böyük toy məclisində iştirak edək. Allah sana sağ olasın. Atalan alıb olsun. Hə, söz gəlsin. Bu dünyamını dünyalara qədər çox istəyirəm. Onun adında da bir dünya sözü var. Sən həqiqətən də dünyada özün kimi, adın kimi şərəfli bir oğulsan, qardaşsan. Çox sağ ol qardaş. Allah səni bizə çox görməsin. Sən bizim fəxrimizsən. Sənə də qardaş gözün aydın olsun. Gün o gün olsun. Böyük toyun görəsən inşallah biz də fərəhlə orada iştirak eləyək. Allah bizə onu çox görməsin. Çox mübarək qardaş. Çox mübarək. Sağ olun. Allah kömək olsun. Dağlara gedəyim. Tutum elinden dağlara gidey, dağlara gidey, dağlara gidey. Yar tutum elinden dağlara gidey. Mecnun'a dön, gül ehdin. Yar senin elinden dağlara gidey. Mecnun'a dön, gül ehdin. Yar senin elinden dağlara gidey. İşte olsa.
ki sevenler bilir. Gel görüşey biz bu üç baharda. Kuşların sesi gör neler değil. Sevgiler mesinler birbirin seni. Bu revayeti sevenler bilir. Gel görüşey biz bu üç baharda. Gel görüşey biz bu üç baharda. Şeylerim. Bütün masa heyeti Seymur Elmar Amir Telman Hazri Vagif Haşilim gelin. Ben dedim ahı hamıya burada nöbet satacağım. Toyumuz indi başlayır. Konaklarımız terasimesinler haşilim. Atalardan bir söz var. Ne tökersen arşına o da çıkar karşına. Bak, bu günlerin bu toyun gözel çeşməsində evvela mən Nazimə minnətdarlığımı bildirirəm, mütəllimə minnətdarlığımı bildirirəm gözel tayamları hazırladıkları üçün.
restoran sahiblərinə, Ələsgər qardaşımıza minnətdaram. Sağ olsun bu şəraiti bizlər üçün yaradıb. Çox gözəl bir aura var. Həqiqətən də burada məsuliyyət sizləndir. Böyük kişi, böyük ağa müəllim, çox sağ olun. Bu təşkilatçılığa görə, bu izdivaca görə təşəkkür edirəm. Telman gəl görək. Mikrofon qarşısına xahiş edirəm. Telman, Allah sənin bütün arzularına çatsın. Vahid müəllim, əziyyət çəkirsən. Allah canı uşaq eləsin, azca xod ver o dinamika görüm. Sultan Telmanov, canın sağ olsun. Allah Kemaleddin'in, eləcə də onun xanımının canını sağ eləsin. Muxtar əmi, Şaf əmi, Azərbaycandan gəliblər, Allah hər kisinin canını sağ eləsin. Toylu bu şatlı günlərdə Allah xalqa versin. Ay Muxtar, bəşər yaddaşına yazdı, yaşatdı. Dünyaya tək gəlib, tək gedənləri. Hər evlat yetirməz, hər ana doğmaz. Dünyaya pak gəlib, pak gedənləri. Kimi doğmalaşdı, kim döndü yada? Ucalan görmədim heç də dünyada Tanrı varlığına şək gedənləri. Şöhrət min illəri alıb saxladı, nə dağ sirkələndi, nə daş laxladı. Allah öz qəlbində əziz saxladı, Allahı qəlbinə həkk edənləri. Allah üçün olsun, buyur. Şəmrlə Allah nübarət eləsin. Allah da o bir balı olsan, gözlə çıraq eləsin qardaşım. Günü günü olsun, onun böyük toyuna yığışaq. Allah sizə ömür versin. Allah nübarət eləsin. Çox mübarək, Allah günü o gün olsun, böyük toyun görək. Hamı burada o yığılan dostlarım, Allah da onu qismət eləsin, Allah da can sağlığına, valideynlərinə can sağlığı. Gələn qonaqlar da xoşlarım hamısı. Bir daha göz aydınlığı verəm Kemaleddin, çox sağ olun. Hamı bir şəkildə deyir ki, Allah çoxlu-çoxlu xeyir versin. Sözün var bala, sənin sözün, sənin. Kamil, Allah sana can sağlığı versin. İnşallah böyük oğlu can sağlığı versin. Sabır olun. Hamı bir nöqtədə deyir ki, xoşbaxt olsun gözəl Gülbalan. Allah xeyir versin, buyur. Baxma incidərsən, yarası var ürəyimin. Yarı bölüb aparmısan, tarası var ürəyimin. Sənsiz üzüm heç gülmədi, kədərim əksilmədi, dərdi səri bilinmədi. Ay Telman, harası var ürəyimin? Ay Bəhməniyən eşqiyir ki, bir də sənsən qəlbindəki. Kim deyir ki, səndən geri çarası var ürəyimin? Çarası var ürəyimin, çarası var ürəyimin. Gedin anama deyin, ayəmin. Gərdi qanana deyin, anam məni sorursa, anam məni sorursa, günü qaradı deyin. Günü qaradı deyin, əzilən biz gələk. Ay Telman, əyri yolu düz gələk. İnşallah günün birində də sənin oğlun üçün toy olsun. Evlində toyna, bu dostlarla, qohumlarla biz gələk. Ay canım, qızıl gülümün rəngini yə saraldı. Cavan arzular ürəyimdə qaldı. Gülümün
bir yer sarıldı. Çaban arzularım yüreğimde kaldı. Bir aşı verək, xahiş edək. Plov gəlir, soğuda bilmərik. Mirzəyə gəlir. Işıqları azaldaq. Vəh, vəh, vəh. Pəncərədən daş gəlir.
Xumar gözdən yaş gəlir Gözün aydın, ay Kəmələddin Süfrənizə aş gəlir Bəh, bəh Əziyən balasın Ürəkdə od qalasın Mən istərəm balamı Balam istər balasın Əzim şirindir Kəmələddin, bala baldan şirindir Heç kimdə bilməz, oğul ya qız şirindir Bir yurda soraqdır Bir yerə qonaqdır Oğlu qızdan ayırmaq, vallah günahdır Oğul gəlsin, ad gəlsin Qız gəlsin, dad gəlsin Hansı gəlirsə gəlsin Yəkim evə, evlat gəlsin Gül çəmənsiz olmasın, sümbüldənsiz olmasın Oğlun öz yeri var, evlər qızsız olmasın Bir hamilə, bacı Allahdan istəyək, inşallah Çox sağ olun Mən yenə də özür istəyirəm Ay mənim qoşum, əziz qoşum, təzə qoşum, Rafiq İldirim sən də, Asif sən də, David Xaç edirəm, bütün ailələ gələn Elimxan qardaşım, bilmirəm, getdi, getmədi, mən söz öyrənmədim Ay Rafiq Əmi Bütün yenə də Ailələ gələn qunaqlara, ay mənim sinif yoldaşlarım Sizi bir-bir adlandıra bilmirəm, ay Rabil, ay Zamin Ay Enlar, ay Xəzri Bəs ailələ gəlmişsiniz, ay Fərruh, haradasınız? Arda söz, bəs ay xəyal, bəs sən idarə eləməlisən, nə bunu mən ölüləm ta. Razı bəy, hanı razı? Ay cavad qoğum, maddəli zakaz gözləyirsən, valla mümkündür, sonra deyəcəksən incidim. Məni ürək istəyən oğlan, bacım, qardaşım, dostlarım buyursun, üçə qutardıq, bir saada hə yox, so, gedirik. So, so, bəs eləyir, mən yorulmuşam. Davay. Ziyafəddin də bir... Ay, Ziyafəddin qaraş, haradasan? Mən valla yaddan çıxartmışam bir hər şey. Osman qardaşım zəng eləyib, təbrik edib. Dinar sinif yoldaşım zəng eləyib. Şamir, hamısının canlarını Allah sağ eləsin. Nuralı qardaşım, qanəşinə, hamısının Allah balalarının xoş günlərini bizə göstərsin. Biz gör, nəcə deyim, biz eşidə şadlanaq uzaqda da olsa da, olsaq da. Hər bir insana, valla düşmanıma da bala dərdi arzu eləmərəm. Həmişə balalar şad olsun. Sağ ol, sağ ol, sağ olun. Ay qoşum, sən qədən al. Biz bura tək gəlməmişəm, ailəmlə gəlmişik. Siz təbrik eləməyə. Qadınlar orada durur, kişilər burada da, uşurda, uşurda. Niyə o? Qonşu yox Qonşuluğumuz Bir 20 ildir, 21 ildir davam edir Sizin evlənməyinizdə gözümüzün qabağında olur Evladınızın dünyaya gəlməyi də gözümüzün qabağında olur Alimi böyüsün, cəmalı kimi kəmalı olsun. Böyüsün, gözəl uşaqdır, maşallah, maşallah. Ağıllıdır, tərbiyəlidir. Tərbiyəsini mamasından, papasından götürübdür. Çox sevinirik onun üçün. Cəmalı gözəldir, qoy kəmalı da gözəl olsun. Adı alimdir, böyüsün alim olsun, biz də sevinək hamımız. Bir 50 ildən sonra Allah ömür versə, biz də sizlə bərabər qeyd eləyərik. Sağ olun. Ay qoca, mən yenə səni təbrik edirəm. Başda sallamaqla sənə ailəni təbrik edirəm. Qonşu deyir, insan dünyaya gələndə körpə vaxtı. Onun qarşısında uzun yol arılır, enli yol arılır. Hər kəsin, hamımızın qarşısında, anadan olanda, hər şəxsin qarşısında enli uzun yol arılır. Amma heç kim bilmir ki, o yolu Kim nə tərəxilə gəlib çıxacaq?
həmən yol sizin evladınızın qarşısında da var, enli uzun yol. Mən başa düşürəm sizin bu balaca bir şəhərdə böyük hörmətiniz, alicənablarınız var. Dostlarınız, tanışlarınız var. Gəlin bir yerdə o dostlarla, yoldaşlarla, bütün qohumlarla bir yerdə arzu eləyək. Allaha dua eləyək ki, həmən yol sizdən ötər, sizin uşağınızdan ötər uğurlu olsun. Çiçəkli olsun, güllü olsun, isti olsun. Heç bax o yolda onun topuna daş dəyməsin. O yolu uğurlu gəlsin, çıxsın aşağı. Nuş olsun, sağ olun. Çox sağ ol, sağ ol, var ol, buyur. Ceyran amandı ceyran, hanım yamandı ceyran, sükün vədə verməsən, çay tamamdı ceyran. Ceyran amandı ceyran, hanım yamandı ceyran, sükün vədə verməsən, olin tamamdı ceyran. Just not for now, let's have
sözün deməyə, sevirəm sözün deməyə. Xahiş edirəm Cahid, böyük şərəf hissiyləm səni bura dəvət edirik. Aysa, Səbuhi, xahiş edirəm, buyurun musiqili meydana. Sırafil, Ziyafəddin haradadır, gəlsin bura. Və əziz el oğlanları, Ziyafəddin müəllim qət təzə, peşdən çıxma bir təzə mahnısı ilə bizlərə qonaq gəlibdir. İndi bütün, xahiş edirəm, qardaşlar sağlıqlarını desin, ondan sonra Ziyafəddin müəllimin təzə mahnısı ilə onlar rəqs edəcək inşallah. Bəstəkarı Hikmət müəllim, aranjman Vüsal qardaşımız. Ay Cahil! Həm də Ruslanın köməkliyi ilə, bəli. Demək, Ələskəri yoxan bağla. Demək, bu mahnı haradasa bir 7 aya başa gəlibdir. Cahit müəllim, buyurun bura, xahiş edirəm. 7 aya başa gəlibdir. Bu birinci dəfə oxunur alimin toyunda. Bu da, bu mahnı həsr olunubdur. Bizim Zərdabımızın, gözəl oğlanlarının, çöldə olan oğlanlarının şərəfinə. Sizin üçün yazılıb. Sizin üçün zəhmət çəkmişəm, əziyyət çəkmişəm. Xahiş edirəm. Buyurun, sözünüzü deyin, sonra mən öz mahnımı oxuyaram. Mahnı dostluqdan, qardaşdan bəhs eləyir, həqiqətən. Cahid müəllim, buyur zəhmət olmasa bura. Təbrik edirəm bu uşağın kiçik toyun. Gün o gün olsun ki, onun böyük toyuna yaşaq. Həllov da buradadır özü. Yaşa. Musiqiçilərimizlə körpə salaq. Bəhbə, yeni mahnı. Bəhbə, Ziyafəddin Həllov. Oh,
Çok sağ olun. Ve bir güzel istedatlı balamız bugün Alim Bey'in bu güzel meclisine güzel ifasıyla, musiqi ifasıyla gelip xahiş eləyək, onun musiqisini dinləyək. Skripkada, elektro skripkada mən deyərdim ki, Saratovda ancaq rəvana məxsusdur bu alət bizim Azərbaycanlıların arasında. Və gözəl bir ifa gələcək, favorilər. Thank you.
Yaşa. Teşekkür olsun. Çok sağ ol. Devam. Çok sağ ol. Bu alimin hediyesiydi. Alime hediye verdik bunu. Çok sağ ol Revan. Sesin uzalardan gelsin. Hakikaten de bizim evlatlar sabahta olmalıdır. Benim koşum. Aziz Nesim kardeş. Kerem. Kerem, Kerem. Bir çant koşsa da çant. Öz de o şumlukta da hatta çok işlemişik. İshak daha o kadar bize kanal temizledim. Ay Yusuf, ay Bekhtiyar. Oğlundan bir de kaş eliyorum, buyurun gelin bura. Gözlemişsiniz, bağışlayın da geç de olsa, durun. Oğlu da, Asif sen de. Tebrik ederim, gün o gün olsun, geçe oğlan olsun, büyük toy maddesine girip sen. Sağ ol. Ay mehemden. Ay süper. Elmin, oğlun toyunda inşallah. Allah bir güzel günden sen de balığa kısmet eylesin. Hiçi toy meclisine. Sen de dedim de birinci başa dedim. Fena. Fena yattı burada. Fena koşudu. Luboy vereyim mi? Harda bir reis değil. Akşinin koşusu Kerem buyursun bura. Sağın var ya. Allah canın sağ olasın. Yeki olan olsun. Toyuna girecek. Büyük toyuna. Çöllere düş.
aşırı ortak. Kurban. Sıxala yatmayan, teli daraq tutmayan, qaşın üstə çatmayan telinə qurban. Ay ömrü şirin barı, yarı dünyadan yarı, sındır oyuncaqları əlinə qurban. Torpaq müqəddəs ana, hopsun iliyə qana, alim bağlan Azərbaycana. Elinə qurban! Çox sağ olun. Əzzim bala şirin, kim qatıb bala şirin? Dünyada ay Kamaləddin, min bir neymət var, hamısından bala şirin. Əzim baladadır, bala adamı alladır, şirini şirin olur, acısı da baldadır. Adı bu məclisə şərəf dişandı, şöhrəti başından aşıb daşandı, gec gələr, güc gələr doğmalaşandı. Buyursun, xoş səsi gəlsin məclisdə, xəyalın səsi gəlsin. Mehri, məhəbbəti seldir, axındır, qoxumlar içində o ən yaxındır. Göstəriş də, istək də bir Allahındır. Müqəddəs peymanın zirvəsi gəlsin məclisdə, xəyal kirvənin səsi gəlsin. Təbrik edirəm yenə də.
təbrik edirəm. O gün olsun ki, alimin diploma almağını, o gün olsun ki, alimin böyük toyunu, o gün olsun ki, alimin evladının kiçik toyuna belə-belə yığışaq. Təbrik edirəm. Bütün Yərməmməd bağı cəmatını təbrik edirəm. Bütün Zərdaf cəmatını, bütün Azərbaycan cəmatını təbrik edirəm. Sağ olun. Xəyal, sən də bu cəmatın əziyyətini çəksən. Allah səni o uzaq yollardan, xətadan, baladan uzaq eləsin, qardaşım. Həməşə evvə, elinə sağ-salamat gedib gələsin. Allah səni qorusun, ay xəyal. Nə qədər mən özüm yollarda oluram bu işimlə, sənətimlə. Mən bilirəm yollar çətindir, ağırdır. Həmişə salamat gel, salamat gəl. Kirvanı unutma, həmişə oradan kür balığından yeti. Hələ birinci bəydir ki, görürəm ki, toyun axırına kim oturur. And olsun Allaha. Ya yatır, ya çıxır yedir. Samir Üstüyasına minnətdarıq. Əməkdaşlara, Anar qardaşımıza çox sağ olsun deyirəm. Və bəyin bəyin dostları. Bəyin dostları oynayacaq. Elə biz... Hə, də ham oynasın. Hə. Mujki, davay tansavad buydum, xaraşo. Bəyin bəyin dostları, balaca bəyin dostları, hoş buyurub, hoş gəlib, çıxılı bəyin dostları. Yarım olan sağ olmasın.
gəlirəm bala bala, yarla görüşdən gəlirəm bala bala, yepşeşi beşdən gəlirəm bala bala, yarla görüşdən gəlirəm bala bala. Ay hara! Gözü görmedi dumanlı sürücü, asla seni maşını amanlı sürücü. Gözü görmedi dumandan hayal. Signalın sassalım senin her yana. Göz gözü görmedi duman sürücü, asla seni maşını aman ay bala. Ay haray, ay haray. Küçelerden keçip signal çalırsa, geceler bilmirem arda kalırsa, geceler bilmirem arda kalırsa, günde bir maşını satıp alırsa, günde bir largısı satıp alırsa, bilirim ki dayın kalan sürdü. Asla sürü maşını amanlı sürdü, göz gözü görmeyin dumanlı sürdü. Asla sürü maşını aman day hayal. Sen harda içirsen, harda biçirsen, bunu alem bilir rolda içirsen. Sen harda içirsen, harda biçirsen, kırmızı ışığı zorlu geçirsen. Kırmızı ışığı zorlu geçirsen, çayara yanında yalanlı sürdü. Asla senin maşının amanlı sürdü, göz gözü görmedi dumanlı sürdü. Asla senin maşını aman sürücü. Bizim elin bahçası var, barı var, alması var, eyvası var, narı var. Bizim elin bahçası var, barı var, alması var, eyvası var, narı var. Komşuluğunda bir imansız garı var, komşuluğunda bir imansız garı var. Geday batandan sonra yana yollam, eller yatandan sonra gel ay oğlan. Geday batandan sonra yana yollam, amı yatandan sonra gel ay oğlan. Tabiat ne güzel yaradım seni, ben heyran olmuşum sana zerdabım. Father.
sabah. Esme bela badi sabah. Değme tellere tellere. Az seni götürüm kaçım. Hadi seni götürüm kaçım. Bizim ellere ellere. Bizim ellere ellere. Bizim ellere ellere. Bizim ellere ellere. O Seyit Zamin Arda'dır. Seyit Durca bura. Seyit Zamin'in büyük emeği olubdu bu işte. Mehmet, kalbin düşse çekersen. Yakına gel. Ayşem o. Dikkat yetirin meclis ehli. Allah sizin bu güzel kohumluğunuza çoğulu çoğulu hayırlar versin. Allah Kemaleddin'in, onun hanımının, onun kohumun ağrabesin. Ay hayat senin de hamuzun Allah canın sağ eylesin. Heç kəs mənəm deyib şişələnməsin. Vahid müəllim buyur. Narahat olma Vahid müəllim. Qoca qartal öz yerində yaşayır. Heç kəs mənəm deyib şişələnməsin. Yanan ocakların sönen vakti var. Ömürlük semada kuş da dayanmaz. Kuşun da göylerden inen vakti var. Kaynayıp taşanda, aşıp taşanda tekerin geriye dönen vakti var. Az öten günler say vatan oğlu. Ömürden yadigar koy vətən oğlu. Dünya belə qalmaz ay vətən oğlu. Yoxsul ocağının yanan vaxtı var, yanan vaxtı var. Buyur Seyid, buyur Seyid. Ben de təbrik edirəm. Həməşə xoş xəbərlərini eşitsinlər. Kemaleddin'i biz niye çok istiyoruz? Ona göre ki Kemaleddin tikanlı oğlandır. Kemaleddin yukarıdan aşağı bakanda da həmişe yıxılanı kaldıranda, zayıfı kaldıranda yukarıdan aşağı bakıp. Çok söz deyip məclisin vaxtını almıram. Çok geç çağırılıram, inciyirəm. Çox şey gerek değil vallahi insana. Məhəbbət dolusu göz olsa bəsdir. Yığa balaların başına hər gün ocaq qalamağa köz olsa bəsdir. Kim ulu tanrıya olmursa bəndə, geç tez özü gələr düşər kəməndə. Abır yaxşı şeydi yeri gələndə, adamda qızaran üz olsa bəsdir. Çətinə düşəndə eyləmə fəryad, eloba içində qazan təmiz ad, sağlam oğul uşaq, namuslu arvad, halal çörək olsa, duz olsa, bəsdir.
Ya şor yecinen ya bete balı. Çalış konşularla olma davalı. Dünyada kalacak dünyanın malı. Ceden de beş arşım bez olsa besti. Hanı sefer oğlundan nesiyat alan. Ustatlar yanında yermez yalan. Valla bizim ele obiya yadigar kalan. Beş kelime ağıllı söz olsa besti. Ben arz eləyirəm ki həməşə elimizin obamızın sözündən bəhrələndiyi ağsaqqallarımızdan böyüklərimizdən olsun. İyi biçim gezerler toydu.
Mübarek, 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 abey toyu mübarek.